müharibə sonlanır. Ancaq minalar hələ də can almağa davam edir. Ərazilərimizdə basdırılan minalar xidməti vəzifəsini yerinə yetirənlərin həyatını yarıda qoyur. Torpaqlarımız işğaldan azad olunandan bu günə qədər 327 vətəndaşımız mina və partlayıcı qurğuların qurbanına çevrilib. Ancaq ölümlə üz-üzə dayanaraq çalışan anam əməkdaşları təhlükəsizliyimizi təmin etmək üçün əraziləri qarış-qarış təmizləyirlər. Anamma mütəxəssislərinin fəaliyyət göstərdiyi Laçın, Xocavənd, Füzuli, Ağdam, Suqovşan istiqamətlərində həyətyanı ərazilərdə, bağlarda, kanal kənarlarında, su hövzələrinin kənarlarında, evlərdə, damlarda, xeyli sayda quraşdırılmış tələ minaları aşkar edilərək zərərsizləşdirilmişdir. Aşkarlanan mina partlayıcı sursatlar əsasən tank əleyhinə, piyadə əleyhinə minalar, improviz olunmuş partlayıcı qurğular, o cümlədən erməni silahlı birləşmələri tərəfindən kustar üsulla hazırlanmış partlayıcı qurğulardan ibarətdir. Düşmən həm də saxta mina xəritələri ilə bizə zərər verməyə çalışıb. Üstəlik, yeni mina tələlər quraşdırıblar. Amma bütün bu əməllər son lokal antiterror tədbirləri ilə iflasa uğradı. Arzuları qayıdışımızı ləngitmək olsa da bunu edə bilmədilər. Vətəndaşlarımıza, ha belə işğaldan azad olunmuş ərazidə çalışan qurumların əməkdaşlarına səslənmək istəyirəm. Daim bələd olduğu ərazilərdən istifadə etsinlər, nabələd ərazilərə daxil olmasınlar, tanımadığı əşyalara toxunmasınlar. Qeyd edək ki, vətən müharibəsindən sonra 98 min hektardan çox ərazi minalardan təmizləndi. 95 minə yaxın mina və partlamamış hərbi sursat tapılaraq zərərsizləşdirildi.